Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Qadın Allahın əmanətidir. Ona vaxt ayırın, qadın olduğunu hiss etdirin. Sevin, dəyər verin, ağlatmayın, alçaltmayın. Bizim media xəbər verir ki, bu sözləri aparıcı Zaur Baxşəliyev sosial şəbəkə hesabında paylaşdığı postda yazıb. Zaur həyat yoldaşı, aparıcı Günay Baxşəliyevanın xəstələndiyini bildirib, sevgi qayğıdan doğar. Diqqət, sevgi pullu deyil. Bugün bir tanış, imkanlı ailənin dağıldığını eşitdim, çox məyus oldum. Günaya danışıram, bayaqdan o da şoka düşdü. Evləri, maşınları, villaları, amma nə olsun, o milyonlar nəyə xilas etdi? Əksinə dağıtdı, bir daha əmin oldum ki, dəyər olmayan yerdə milyonun da dəyəri yoxdur. Günaya görə narahat olub yazan hər kəsə təşəkkür edirik. Şükür, indi yaxşıdır. Allah heç bir qadını xəstə etməsin. Dünən əməlli yoruldum. Qeyd edək ki, yeni mövsümdən etibarən Zaurla Günaydın Səhər şousunun ATV telekanalında yayınlanacağı deyilsə də, verilişin hər şənbə və bazar yeni yox, təkrar buraxılışları yayınlanır.